Fevralın 14-də Jamas saytının baş redaktoru Fikrət Fərəməzoğlunun həbsinin motivlərinə həsr olunmuş mətbuat konfransı keçirilib. Konfransda keçmiş siyasi məhbuslar, media nümayəndələri və Fikrət Fərəməzoğlunun həyat yoldaşı və vəkili Elçin Sadıqov iştirak edirdi. Və hesab edirəm ki, biz heç bir həbsdə olan günahsız həbs olunmuş insanlara fərq qoymadan onların hüquqlarını müdafiə edirik. Və məlumatınız üçün bildirim ki, Fikrət Fərəməzoğlunu həbs olunan ilk gündən müdafiə olunub bizim tərəfimizdən imkanımız çərçivəsində və onunla bağlı deməli vaxtaşı olaraq ona qarşı edilmiş müəyyən qanunsuz hərəkətlər, xüsusən Daxili İşlər Nazirinin cinayətkarlıqla qarşı mübarizə idarəsində məruz qaldığı zorakılıq və işgəncə faktlarına əlaqədar ilk gündən biz sözümüzü, səsimizi qaldırmışıq və demişik. Mən güman edirəm ki, bu Fikrətin Kürdə xanından qanunsuz bir də bandat dələ gətirilməsi, orada bir də sorğuya çəkilməsi hansısa özəl, yəni hakimiyyət içində özəl bir qrupun bəlkə təşəbbüsü ola bilər. Ölkədə bir nəfər mətbuat olmalıdır, Əli Həsənov. Bir dənə onun qəzetləri çıxmalıdır. Siz bir xatırladın, görün nə qədər qəzetlər bağlanır, görün nə qədər saytda, axı da ayınız kimi böyük şirkəti bağladılar. Həmin ələn oranın işçiləri bu yaxınlarda mühacirətə də qaçıblar bir neçə nəfər, Qəlirə xanımdır deyəsən gedir. Amma iş ondadır ki, bu söz azadlığı ölkədə olmadısa hansı demokratiyadan, hansı Avropa dəyərliyindən danışmaq olar? Biz, mənə gəlir ki, biz çox yazırıq. Yəni, bizdə mən baxdım, vardırsa bir 15 yazı gedib bu barədə. Yəni, izləyirik, yazırıq, qeyd aparırıq və s. Bu var, iş gedir. Amma məncə, bax, bu həbsin sadəcə olaraq qeyri-qanunu keçirilməsi buna daha çox üstünlük verməkdir, daha çox o barədə demək lazımdır, əsaslandırmaq lazımdır. Təxminən, yəni, məhkəməyə qədər olan prosesi mən yığıb, yəni, ingilis dilinə də tərcümə elətdirmişəm, rus dilinə də tərcümə elətdirmişəm. O vardı. Amma istintaq materiallarından, yəni və ölkədəki durumdan yazılmam. Mən onları bilmədiyim üçün o təxəssüsüm olmadımca mən gördüyüm şeyləri yazdım və onları ingilis dilində tərcümə elədim. Və paylaşdım da neçə beynəlxalq təşkilata öz adımdan, öz e-mailimdən göndərdim. Mən eləmişəm. Hətta cümlədən də həbslərindən evdə axtarışlı götürmələrdən şikayət eləmişik. Şikayətlərin bir qismi Avropa Məhkəməsinə tərəfimizdən göndərildi. Fikrət Fərəməzoğlunun cinayət törətməsi məsələsində gəlincə iş materiallarında onun cinayət törətməsi barədə obyektiv heç bir sübut yoxdur. Sadəcə olaraq qərəzli şəxslərin heç bir sübutdan sübut olmayan ifadələrinə əsaslanır.